Mətbuatı açıqlamasında bir növ həyəcan təbiri çalan Ermənistanın xalq artisti Qajik Arkinyan bildirib ki, 2020-ci ildə 44 günlük müharibədən sonra hər şey dəyişdi. Bu gün Qarabağ erməniləri aciz duruma düşüblər. Onların səsi dünyanın yüksək tribunallarına çatmır. Ancaq Azərbaycanın səsi eşidilir. Çünki ilk növbədə Azərbaycan Ermənistanın hakimiyyət orqanlarından fərqli olaraq dövlət səviyyəsində məsələ qaldırmağı yaxşı bilir və beynəlxalq ictimaiyyəti də öz ölkəsinin maraqlarına necə xidmət edəcəyini yaxşı bilir. Əgər belə davam edərsə və hakimiyyət belə bir siyasət apararsa, Qarabağ məsələsi dalana dirənəcək və tamamilə unudulacaq. Bir neçə ildən sonra qondarma arsa haqqında heç kim heç nə bilməyəcək. Mən yenə də deyirəm ki, belə davam etsə vəziyyət çox pis olacaq deyən Qajik Arkinyan vurğulayıb ki, bu gün hökumət Qarabağ ermənilərini aldıqları titulları nəzərə almır. Belə rəftardan sonra bizlər artıq özümüzü tənha hiss edirik. Mən oradan gəlməməli idim, elə oradaca da ölməli idim. Sizə bir şey deyim, təəccüblənməyin. Bu gün küçədə insanlardan çox itlərə qayğı göstərilir. Görəsən onda biz kimik? Azərbaycanlılar çoxalır, ərazilər işğal edirlər, amma bizsə it pişik saxlayırıq, bununla da hər şeyi bitmiş hesab edirik. Görün, bu gün insanlar nə qədər diqqətsizdirlər ki, deyirlər ki, biz siyasətə qarışmırıq. Belə insanlar başa düşmürlər ki, belə deməklə bir gün onların da pis günü olacaq deyə Arutyunyan bildirir. Arutyunyana görə insanlardan nəinki vətənpərvərlik hissini, bu ifadəni, sözü, ideologiyanı belə başlarından çıxarıblar. İndi elə belə də deyirlər, insansan, doğulmusan, ye, iç, bir gün öləcəksən. Hesab edirəm ki, bu gün vətənpərvər insanların bir yerə toplaşması, birləşməsi və yatmış xalqı ayıtması yeganə çıxış yoludur. Mən qorxuram ki, bir gün İrəvanın mərkəzində elə bir vəziyyət yaranır ki, yatan insanların oyanmağa belə vaxtı olmayır. 1988-ci ildə bu qədər vətənpərvərliyimiz olmasaydı, qalib gələ bilməz. Ayıq mühakimə etmək lazımdır və hər şey dövlət səviyyəsində edilməlidir. Bunun üçün bizə ağıllı menecerlər, vətənpərvər liderlər və insanlar lazımdır deyə Qajik Arkinyan fikirlərini yekunlaşdırır.